Demek testin şartını nezlerinize çatdırıram. OC şuası AOB bucağının tembeləndir və DF perpendikülərdə OC olarsa OD'nin OF kongruə dolunun ispat edin. Mənimdir ki, bu illərin birinci qrupu ilk dəfə olaraq ispat məsələsi salındı. Əvvəlcə AOB bucağını çəkəyin və AOB bucağının OC tembeləni çəkin. Məlumdur ki, bucağın tembeləni onu iki kongruent bucağa bölür və D, F bir perpendikulyar var. OC-yə perpendikulyardır. Məlumdur ki, O, Y, D bucağı O, Y, F bucağına kongruentdir, qonşu bucaqlardan dolayı və A, O, B bucağında OC tembelən olduğuna görə D, O, Y bucağı da F, O, Y bucağına bərabər olacaqdır. D, O, Y 3 bucağı ilə O, Y, F 3 bucağında O, Y ortaq tərəf və bu ortaq tərəfə bitişik bucaqlar hər iki 3 bucaqda eyni olduğuna görə, kongruent olduğuna görə 3 bucaqların kongruentliyinin bucaq, tərəf, bucaq əlamətinə görə deyə bilərik ki, 3 bucaq D, O, Y kongruentdir. 3 bucaq demək O, F və Y. O, F, Y. Bilirik ki, kongruent bucaqlar qarşısında kongruent tərəflər dayanır və yaxud da tərsinə kongruent tərəflər qarşısında kongruent bucaqlar dayanır. O zaman deyə bilərik ki, 90 dərəcənin qarşısındakı OD tərəfi o bir üç bucaqda 90 dərəcənin qarşısındakı OF tərəfinə kongruent olacaqdır. Beləliklə, OD kongruentdir, OF. Çox sağ olun. Deməli, Nəzrin Əlizadə yazıbdır YouTube-a. Biz də